Tanılar varlar, haqqında bilmədiyimiz vaxtlar. Cənaviər sürüsünün lideri həmişə birinci olur, quyruğunu yüksək qaldırır və bununla da öz mövqeyini nümayiş etdirir. Cənaviər kürkü 2 təbəqədən ibarətdir, biri qızdırır, digəri isə nəmi təf edir. Bir cənaviər sürüsündə təkçi əsas canavar lider deyil, həm də əsas dişi canavar var. İndiyə qədər tutulan ən böyük canavar 86 kq ağırlığında olub. Cənaviər 5 metrə qədər hündürliyə tutulmağa bacarır. Bir canavarın beyni itim beynindən təxminən 1/3 də dəfə böyükdür. Müxtəlif canavar dəstələri tez-tez ərazi uğrunda döyüşürlər. Döyüşlər qanlı olur, amma çox vaxt yalnız liderlər vuruşur. Bir canavar gecə ərzində 80 kilometrə qədər məsafə qət etməyə qadirdir. Böyük bir canavar sürüsü 35-40 üzvdən ibarət ola bilər. Qara xəzimli canavarlara Yalnız şimali Amerikada rast gəlinir. Bu rəng mutasiyası nəticəsində yaranıb ki, bu da öz növbəsində canavarların itlərlə əlaqəsi nəticəsində yaranıb. Qurdların ən qədim qayaüstü təsvirləri təxminən 20 min əvvələ aiddir. Balaca canavar balaları kar və kör doğulur. Ağçı canavar bir dəfəyə 10 kq-a qədər ət yeyə bilər. Canavarlar suda üzərək bir neçə kilometr məsafəni qət etməyə qadirdirlər. Canavarlar nəslikəsilməkdə olan növ kimi qorunan ilki heyvanlar idi. Çox vaxt onlar ovunu diri-diri yeyir, çünki bu heyvanlar dişləri qurbanı tez öldürə bilmir. Fərziyələrə görə qədim vikinqlər döyüşə çıxmazdan öncə canavar qanı içirdilər. Bu onlarda döyüş ruhunu artırırdı. Qurdlar adətən dişləri öldükdən sonra cütləşmirlər. Paradoksal olaraq canavarlar parçasının küləkdə çırpınmasından qorxurlar. Bu heyvanlar qidasız 1 həftədən çox yaşaya bilirlər. Yeni doğulmuş canavar balası təxminən yarım kiloqram olur. Doğulduqdan sonra ilk 4 ay ərzində canavar balaları çəkilərini təxminən 25-30 dəfə artırırlar. Tək qurtlar ümumiyyətlə təhlükə yaratmırlar. Sürüləri olmadan bu heyvanlar daha ehtiyatlı olurlar. Canavarlar leşi yalnız başqa ov tapa bilmədikdə yeyirlər. Qurt qulaqları 9 kilometrə qədər məsafədə səsi qəbul edə bilər. Buna baxmayaraq onların iq bilmə qabiliyyəti çox zəif olur. Canvarı öldürə bilərsiniz, amma əsla əhilləşdirə bilmərsiniz. Sonda isə bu kimi maraqlı videoları və məlumatlar almaq üçün abunə olmağı və bəyənməyi unutmayın.